Əziz şagidlər, biz bu günkü video dərsimizdə dairənin sahəsinə aid olan çalışmaların davamını işləyəcəyik. Açırsız 6-cı sinif dəstliyindən səhifə 155-i. Başlayaq çalışmalarımıza. Gəl 1-ci və halı çalışma nömrə 6-ya. Deyək ki, əvvəlcə gəlin çalışmanı bütöv şəkildə oxuyaq. Şəkil 2-də verilmiş dairələr bərabər sektorlara bölünmüşdür. Rənglənmiş sektorun sahəsini müəyyən edin. Qeyd Dairənin sahəsini taparaq sektorların sayına bölün. P-nin qiymətini də verib və dey kalkulyatordan da istifadə eləyə bilərsiz. Deməli uşaqlar, şəkil 2-dən söhbət gedir, düzdür? Baxın, bu şəkillərdən söhbət gedir. Deyir ki, bu şəkildə verilmiş dairələr bərabər sektorlara bölünüb. Gəlin birinci A variantına baxaq. A variantına baxaq. Bu dairə nəyə? Bərabər sektorlara bölünüb, düzdür uşaqlar? Baxın bu dairə. Bu dairə bərabər sektorlara bölünüb. Və deyir ki, rənglənmiş hissənin sahəsini tapın. Baxın, bu hissənin sahəsini tapmaq bizdən tələb olunur. Baxın bu hissənin sahəsini. Və biz də qeyddə deyir ki, dairənin sahəsini taparaq sektorların sayına bölün. Ümumiylə biz bunu məntiqlə də başa düşə bilərik, düzdür? Mən bir sektorun sahəsini tapmaq istəyirəmsə Bir dənə sektorun sahəsini tapmaq istəyirəmsə, dairənin ümumi sahəsini taparam, sonra da bu neçə dənə sektora bölünübsə ona bölərəm. Düzdür? Tutaq ki, deyək ki, bu dairənin sahəsi, məsəl üçün deyirəm, tutaq e, ki, 20-dir, düzdür? Əgər bunun ümumiisi 20-dirsə, bu 4 dənə yerə bölünüb, düzdür? 4 dənə yerə bölünmüsə deməli 20 bölünsün 4 5. Deməli bunların hər birinə 5 düşəcək, düzdür? Ona görə deyilir ki, dairənin sahəsini taparaq sektorların sayına bölün. Deməli mən burdan bir dənə sektorun sahəsini tapacam tutaq ki deyirəm məsəl üçün 5 olacaq burdan, düzdür? Məsəl üçün bizə versəydi ki, 2 dənə sektorun, də sektorun sahəsini tapın. Hətta buranı da rəngləsəydi, ona mən beşlə, nə edəcəydim? Mən artıq 1 dənə sektorun sahəsini bilirəm axı. Ona mən 5-lə 5-i toplayacaqdım, 2 dənə 5-i və 2 dənə sektorun sahəsi eləyəcədi 10. Buna görə deyir ki, sektorların sayına bölmək lazımdır dairənin sahəsini. İndi gəlin biz Iı, yəni dairənin sahəsini ümumən hesablayaq. Deməli dairənin sahəsini necə hesablayacağıq? Radius verilib, düzdür? Sahəmizin düsturunu yazırıq. S bərabərdir pi r er kvadratı, düzdür? Pi r er kvadratı. A bəndi üçün radius verilib. Radius neçədir? 4 santimetrdir, düzdür uşaqlar? Deməli mən radius bərabər 4 santimetrdirsə, əgər mən o zaman radiusu gətirib düsturda yerinə yazsam Bu dairənin sahəsini tapmış olaram. Gəlin yazaq yerinə hesablayaq. S bərabərdir P-nin qiymətini yazıram bir dəfəlik 3,14 vurulsun 4-ün kvadratı. 4-ün kvadratı bərabərdir 3,14 vurulsun. 4-ün kvadratı nəyə eləyir? 16. Düzdür? 314-ü 16-ya vuranda eləyəcək cavab 5024 və burada 3 tam 14 olduğuna görə, vergüldən sonra 2 dənə rəqəm olduğuna görə mən sondan vergülünü sayacağam. Yəni sondan sayacağam sola doğru vergülü burada qoyacağam. Yəni 0-dan sonra qoyacağam, düzdür? Deməli 50 tam 124 kvadrat santimetr. Bu tapdığımız nədir uşaqlar? Tapdığımız ümumi dairənin sahəsidir. Dairənin sahəsi Neçədir? 50 tam 124 kvadrat santimetrdir. Dairənin sahəsi budur. İndi mən bir dənə sektorun bu sahəsini tapacam. Bir dənə sektorun sahəsini tapacam. Biz dedik sahəni sektorun sahəsini tapmaq üçün nə edirik? Sektorun sahəsi. Sektorun sahəsini tapmaq üçün nə edirik, uşaqlar? Dairənin sahəsini, yəni S-i bölürük sektorların sayına. Neçə dənə sektor var? 1, 2, 3 4. Deməli mən sektorların sayına, yəni 4-ə böləcəm. Düzdür? Bərabərdir. S-in yerinə. S nədir uşaqlar? Mən indi kəsrinə yazım. Ya da yazmayım, kəsrinə yazmayım, normal yazım. 50 tam 24/4. Cavabımızı eləyəcək. Bir dəfə onun içində, 2 dəfə 5 6. 12 tam 56 kvadrat santimetr. Deməli uşaqlar, S sektor bircə dəqiqə. S sektor, yəni sektorun sahəsi nəçi oldu uşaqlar? 12,56 kvadrat santimetr oldu. Bizdə bir dənə sektor verildiyinə görə, yəni bir dənə sektoru rəngləni və deyir ki, bu sektorun sahəsini tapın. Ona görə elə mən bir dənə sektorun sahəsini tapdım, elə olduğu kimi saxlayıram. Yəni A variantının cavabı 12.56 kvadrat santimetr olacaq. Gəlin B variantına baxaq. Ləfən təmizləyək. Aha. Sahənin düsturunu saxlayıram. Bunları təmizləyirəm. Aha, бе variantı. Yenə də baxın uşaqlar, dairə verilib, düzdür? Dairə ümumi budur. Dairənin sahəsini mən tapmağı bilirəm. Radius da verilib ki, mən dairənin sahəsini tapım, düzdür? Dairə 3 dənə sektora bölünüb. Baxın, 3 dənə sektora bölünüb. Biri bu, digəri bu, üçüncü də bu, düzdür? Deməli, dairə 3 dənə sektora bölünüb. Deməli mən dairənin sahəsini tapacam, sonra onu böləcəm 3-ə və bir dənə sektorun sahəsi neçədir onu tapacam, düzdür? Dairənin sahəsi S dairə. Yanına aşağısına yazıram ki, biləsiz. P r kvadratı, düzdür? Düstur P r kvadratı. P-nin qiymətini yazıram yerinə 3,14. R-in qiyməti də R bizdə neçədir? 2,4 sm. Deməli 2,4-ün kvadratı bərabərdir. 3.14 vurulsun. Gəl 2.4-ün kvadratını tapaq. 16 96 8 4, düzdür? 6 17 və 5. Virgüldən sonra burada bir dənə var, burada bir dənə ümumi iki dənə olur və virqul sonundan mən cavabda sayıram 1 2. Deməli virqul alacaq 5-dən sonra. Yəni 5.76 düzdür? 3.14 vurulsun 5.76 kvadrat santimetr. Bərabərdir 314 vurulsun 576 e, cavab eləyəcək 180864 və burada vergüldən sonra 2 dənə, burada da vergüldən sonra 2 nə rəqəm olduğuna görə ümumi 4 dənə rəqəm var və sondan sayıram 1 2 3 4. Deməli burada olacaq vergül, düzdür? Yəni 8-dən sonra olacaq. Və uzunluq vahidi də kvadrat santimetr. Deməli mən dairənin sahəsini hesabladım, düzdür? İndi gəlin bir dənə sektorun sahəsi neçədir, onu tapaq. S e, sektor bərabərdir. Biz dedik ki, nə edirik? Dairənin sahəsini bölürük sektorların sayına. Sektorların neçə dənədir? 1, 2, 3 dənə, düzdür? Deməli mən nə edəcəm? 18 tam 10-mində 864-ü böləcəm 3-ə. Düzdür uşaqlar. Cavab eləyəcək 6 0 2 8 8. Ölçü vahidimiz də kvadrat santimetr, düzdür? Deməli uşaqlar, bir dənə sektorun sahəsi, baxın, bu sektorun sahəsi neçədir? 6 tam 10-mində 288. Bu sektorun sahəsi neçədir? 6,10288. Bu sektorun sahəsi neçədir? 6,10288, düzdür? Deməli, bir dənə sektorun sahəsi S sektor neçə elədi? 6,10288 kvadrat santimetr. Düzdür, uşaqlar? B variantı da bu qədər. Gəlin keçək C variantına. C variantı bir qədər bunlardan e, fərqli deyil, sadəcə orada artıq bir şey var. Yəni orada artıq bir əməliyyat eləyəcəyik. Bunları siləy. Aha. C variantı. Biz dedik ki, birinci nəyidirik? Ümumi, ümumi dairənin sahəsini tapırıq, düzdür? S bərabərdir pi r er kvadratı. Bərabərdir. Ya da aşağıdan yazaq. Deməli radius 1.2 sm verilib, düzdür? Deməli mən sahəni tapmaq üçün S bərabərdir P-nin yerinə yazıram 3.14, R-in də yerinə yazıram 1.2-nin kvadratı bərabərdir. Gəlin bunu hesablayaq. 1.2-nin kvadratını hesablayanda bəlkə də əzbər bilirsiniz 1.44 eləyir. Düzdür? 1,44 eləyir. Deməli, 3,14 * 1,44. Düzdür uşaqlar? Bərabərdir. Bir cə digə. Deməli, 3,14 * 1,44 = cavab eləyəcək 4,1005 1000-də 5216 kvadrat santimetr. Əslində Deməli uşaqlar 314 100 44-ə vururuq, cavab eləyir 45216 və burada 2 dənə, vergüldən sonra 2 dənə, burada da vergüldən sonra 2 dənə rəqəm olduğuna görə sondan sayırıq 4 dənə və vergülü yazırıq yerinə düzdür uşaqlar. Deməli uşaqlar dairənin sahəsi S dairə Burdan da yazıram dairə ki biləsiz. Deməli dairənin sahəsi 4 tam 10-mində 5216 kvadrat santimetrlidir, düzdür? İndi mən bir dənə sektorun sahəsini tapıram. Baxın, bir dənə sektorun sahəsini tapıram. Bir sektorun sahəsini tapmaq üçün nə edəcəm, uşaqlar? S e sektor. Səhifə 1-dən gedir. Baxın, 1-dən gedir. Mən nə edəcəm? dairənin sahəsini, yəni 116 böləcəm nəyə? Sektorların sayına. Gəl sektorları sayaq görə neçə dənədir. 1 2 3 4 5 6 7 8 9 10 11 12. Deməli sektorların sayı neçə dənədir uşaqlar? 12 dənədir, düzdür? Deməli mən nə edəcəm burada? Deməli mən burada bu 4 tam 10525216-nı 4 tam 105216-nı böləcəm 12-yə. Bərabərdir. Cavab eləyəcək 0 tam 3768 kvadrat santimetr. Düzdür uşaqlar. Cavab eləyəcək 0 tam 10-da 3768. Sonra nə edəcəyik? Uşaqlar, biz burada bir dənə sektorun sahəsini hesablamışıq, düzdür? Bir dənə sektorun sahəsini biz neçə neçə tapdıq? Bax, bir dənəsinin sahəsini. Baxın, belə tapdıq, düzdür? 0,10-da 3768 tapmışıq. Amma burada rənglənmiş hissə neçədə nədir? 1 2 3 4 5 dənədir. Bir sektorun sahəsi budursa, 5 dənəsinin sahəsi bu rəqəm vurulsun 5 olacaq. İndi rəqəmin böyüütü, gəlin kiçik rəqəmdən sizə göstərim. Tutaq ki, bu 1 dənəsinin sahəsi 3 olsaydı, əgər bu 3 olsaydı, düzdür? Onda nə niyəcəydi? 5 dənəsini baxın 1 2 3 4 5 dənə daxil. 5 dənəsini tapmaq üçün mən 3-ü vuracağdım 5-ə. Eləyəcəydi 15, düzdür? 2 olsaydı mən 2-ni vuracağdım 5-ə. Eləyəcəydi o, düzdür? Deməli, burdakı bir dənə sektorun sahəsini mən vuracam bu ümumi bu rənglənmiş sektorların sayına və mən rənglənmiş sektorların bütün hamısının sahəsi, yəni burdan bura qədər ki, neçə dənədir, onun sayına vuracam və sahəni tapacam. Deməli, S rənglənmiş yazıram S rəngli bərabərdir 0.1000-də 3768 kvadrat santimetr vurulsun 5. Düzdür? Qurulsun 5. Və cavab eləyəcək 1 tam 884 kvadrat santimetr. Düzdür uşaqlar? Əslində burada 3 mi? 3768 vururuq 5-ə, cavab eləyəcək deməli 18840 və Sondan 4 dənə rəqəm say, vergüllü sayırıq, çünki burada vergüldən sonra 4 dənə rəqəm var. Saydıq və gələcək burada düşəcək vergül və sondakı 0 da atılacaq və cavab eləyəcək 1.884 kvadrat santimetr. 1-ci, daha doğrusu 6-cı tapşırığın izahı bu qədər. Gəlin keçək çalışma nömrə 7-yə. Əvvəlcə löfəni təmizləyək. Aha, uşaqlar. Gəlin başlayaq, çalışmamızı oxuyaq. Çalışma nömrə 7. Şəkil 3-də verilmiş fiqurlar fiqurların rənglənmiş hissəsinin sahəsini tapın. Baxın uşaqlar, şəkil 3-də baxın bu şəkillərdən gedir söhbət. Burdakıdir fiqurların rənglənmiş hissəsinin sahəsini tapın. Baxın, gəlin A variantına baxaq, A variantına. Burda deyək ki, rənglənmiş hissə. Baxın, bu qırmızı rənglə rənglənmiş hissənin biz sahəsini tapacağıq. Biz bundan əvvəlki video dərsimizdə də bunu bunun kimi bir tapşırıq işləmişdik, düzdür? Biz demişdik ki, bu rənglənmiş hissənin sahəsini tapmaq üçün böyük dairənin sahəsini tapırıq, daha sonra çıxırıq ondan kiçik dairənin sahəsini. Yəni bu qədər asandır əslində. Deməli, biz böyük dairənin əvvəlcə yazaq burdan S rənglənmişsə, düzdür? S rəngli. Bərabərdir. Biz nə edəcəyik? Böyük dairənin sahəsindən, yəni S böyük ondan çıxacağıq kiçik dairənin sahəsini. Yəni baxın, bunun sahəsini. Yəni bundan böyükdən bunu çıxanda yerdə bunlar qalacaq, düzdür? Deməli, bunları silim. Deməli, S böyük - S kiçik bərabərdir. Uşaqlar, S böyük neçədir? Gəlin burdan ox işarəsi yazıram, belə ox işarəsi qoyuram və bunun sahəsini hesablayıram. Biz bilirik ki, sahənin daha doğrusu dairənin sahəsi pi r kvadratıdır, düzdür? Pi r kvadratıdır. Mən pi r kvadratı desək, mən pi-ni qoyuram belə. Rimiz də neçədir uşaqlar? Dairə üçün r İçi tam, o, daha doğrusu 5 verilib, düzdür? Deməli mən 5-in kvadratını tapacəm. Bərabərdir P vurulsun. 5-in kvadratı nəçədir? 25. 5-in kvadratı 25-dir. Bərabərdir. Uşaqlar, mən P-ni yazmıram yerinə hələ ki, çünki hesablamam rahat olsun deyə. Yazacam 25P. Baxın, bu şəkildə yazacam. Deməli cavabımız 25P. Yazırıq, düzdür? Bunları silim və burdan yazıram 25P çıxırsın. Gəlin kiçik e, dairənin sahəsini hesablayaq. Kiçik dairənin sahəsini də pi r kvadratı düsturundan tapacayıq. Pi-ni yenə saxlayıram olduğu kimi. Mən baxıram görüm kiçik çevrənin radiusu neçədir. Baxıram ki, kiçik çevrənin radiusunu verməyib, baxı. Mən bunu necə tapa bilərəm? Deməli uşaqlar, bunun ümumi sə, yəni burdan bura qədəri necədir? Burdan bura qədər neçədir? 5dir, düzdür? Bu arada qalan bu hissədə, yəni burdan bura qədər olan hissədə 2dir. Deməli mən bu çevrənin radiusunu, yəni burdan bura qədər olan istəni necə tapacam? Bura birdən x desəm, hətta r deyim. Bura mən r desəm, düzdür? r üstə gəlinsin bu 2 arada qalan məsafə bərabər olacaq bu ümumiyə, yəni böyük ə e, dairənin radiusuna, yəni 5-ə, düzdür? Mən buradan r-i çox rahat bir şəkildə tapa bilərəm. Cəm, toplanan, toplanan cəm, düzdür? Mən toplananlardan birini tapmaq üçün cəmdən, yəni 5-dən çıxacam birinci toplananı, ikinci toplananı, yəni 2-ni. Deməli r = 3 sm, düzdür? Deməli uşaqlar, kiçik çevrənin radiusu 3 sm imiş. Gətirirəm, düsturda yazıram yerinə 3 sm. Burada yazdım 3 üç... 3-ün kvadratı yəni. Bərabərdir 3-ün kvadratı 9 eləyir və elədi 9π, düzdür? Deməli, kiçik dairənin sahəsi 9π-dir. Aha. Çıxılsın 9π. Deməli, uşaqlar 25π-dən 9π çıxanda nəçi eləyəcək? Cavab eləyəcək 16π. 25π-dən 9π çıxanda cavab eləyəcək 16π. İndi gəlin biz π-ni yerinə yazaq. 16 vurulsun p-nin qiyməti nəce eləcək? 3 tam 103.14. Cavab, hə, 3 tam 104 verilib. Bərabərdir 16-nı vururuq 314-ə. 314 vurulsun 16. 24 8 18 314. Düzdür? 314. 4 2 10 5. Deməli, cavab neçə ilədir uşaqlar? 5024. 5024. Virgül harda olacaq? Burda 2 dənə olduğuna görə sondan sayırıq. 1 2. Virgül olacaq burada. Və vahidimiz olacaq kvadrat santimetr. Deməli, uşaqlar, rənglənmiş hissənin sahəsi neçədir? 50.24 kvadrat santimetrə. Gəlin keçək B variantını yazaq. B variantına baxaq. Uşaqlar, şəklinə baxırsınız, düzdür? Şəkildə deyir ki, rənglənmiş hissənin sahəsini tapın. Rənglənmiş hissə baxın, bənövşəyi rənglə rənglənmiş hissə budur, düzdür? Mən əslində bu hissənin sahəsini necə taparam? Əslində baxın, bu balaca yarım dairələr burada olmasaydı, əslində bunlar da yəni bənövşəyi rənglə rənglənsəydi, mən bunun ümumi sinin sahəsini rahat tapa bilərdim, düzdür? Necə tapardım? Bu yarım dairədir özü, düzdür? Bunu elə bil ki, mən belə dairəyə tamamlasam, dairənin sahəsini tapardım. Dairənin sahəsi nəçə olacaqsa, həmin dairənin sahəsini bölərdim 2-yə və mən yarım dairənin sahəsini tapardım, düzdür? Yəni burdan bura qədər olan hissənin sahəsini tapardım. Amma bizdə yəni şərtdə elə verməyib. Nə verilib bizdə şərtdə, uşaqlar? Şərtdə verilib ki, rənglənmiş hissə və biz rənglənmiş hissəyə baxanda görürük ki, bu rənglənmiş hissədən, yəni o biz bayaq hesabladığımız yarım dairə, oradan bu ağ yerlər əksikdir. Yəni sanki bunları da kəsib götürüblər. Deməli mən ümumi həmin o yarım dairəni tapsam, düzdür? Sonra o yarım dairədən, böyük yarım dairədən bunların sahəsini tapıb çıxsam, düzdür? Deməli mən rənglənmiş hissənin sahəsini taparam. Deməli uşaqlar, rənglənmiş sənin sahəsi nəçə olacaq? Yazıram burdan S rəngli. Bərabərdir. Bu ümumi yarım dairə yazacam ki, buna S yarım dairə, düzdür? S yarım dairə. Çıxılsın bu kiçik yarım dairələrin sahələrinin cəmi Düzdür? Bu kiçik yarım dairələrin sahələrinin cəmi. Mən onu necə tapacam? Deməli uşaqlar, bu bunu mən ümumi dairəyə tamamlasam və bunu da ümumi dairəyə tamamlasam, düzdür? Bu dairə ilə Bu dairə bir-birinə bərabər olacaq. Mən onu hardan bildim? Çünki bunun diametri 2-dir, bunun da diametri 2-dir. Düzdür? Diametrlər bərabərdirsə, deməli bu dairələr də bir-birinə bərabərdir, düzdür? Bunun ə, sahəsi 10 olsa, bunun sahəsi 10 olsa, bu da 10 olacaq. Bunun sahəsi 20 olsa, bu da 20 olacaq, düzdür? Bunun sahəsi Bunun sahəsi S olsa, Bu da S olacaq. Deməli bu S-lə mən bu S-i toplasam, bu yarım dairələrin cəmini, yəni S + S toplasam, cavab nəçə eləyəcək? 2 dənə S eləyəcək. Düzdür? 2 dənə S eləyəcək. Və mən söhbət burada yəni bu dairədən getmir də. Söhbət yarım dairədən gedir. Düzdür? Deməli mən bunun yarısını da tapmaq üçün nə edəcəm? S-i böləcəm 2-yə. S bölünsün 2. Düzdür uşaqlar? Və burdan 2-lər ixtisar gedəcək, qalacaq S. Düzdür? Deməli bu yarım dairə ilə bu yarım dairənin cəmi nəçə eləcək? S-ə. S də nədir? Bir dənə dairənin sahəsi. S də bir dənə dairənin sahəsidir. Burdan yazıram kiçik dairələr üçün. Kiçik dairələr üçün. Deməli gəlin bu S-i tapaq. S bərabərdir Hətta tapmıq, gəlin yerinə yazaq. Bunu mən buraya yazıram. Biz dedik ki, bu yarım dairədən, bu ümumi yarım dairədən, düzdür? Çıxmalıyıq bu kiçik yarım dairələrin sahəsini. Biz də dedik ki, kiçik yarım dairələrin sahələri cəmi nəyə nə verir? S verir. Çıxılsın S. Bərabərdir. Uşaqlar, bunun davamını ox işarəsi qoyuram. Baxın burdan yazıram. Bərabərdir. Deməli, S yarım dairəni mən necə tapacam, uşaqlar? Ümumi dairənin sahəsi nəçədisə, ümumi dairənin sahəsi nəçədisə mən onu böləcəm 2-yə, düzdür? Gəlin ümumi dairənin sahəsini tapaq. Ümumi dairənin sahəsi də pi r kvadratıdır, düzdür? Pi r kvadratıdır. Çıxılsın S. S də biz demişdik ki, bir dənə dairənin sahəsidir. Bir dənə dairənin sahəsi də pi r kvadratı. Bu uşaqlar böyük dairə üçündür. r, yəni bu böyük dairənin radiusudur. Baxın bu. r böyük yazıram. Bu da kiçik dairənin radiusudur. Buraya da yazıram r kiçik. Düzdür? Bərabərdir. Deməli P-ni olduğu kimi saxlayıram. Vurulsun R er böyük. Gəlin biz böyük çevrənin radiusunu tapaq. Uşaqlar, böyük çevrənin diametri 8-dir. Düzdür? 8-dir. Deməli radius nəçə olacaq? Radius bərabərdir diameter bölünsün 2. Düzdür? Diameter 8-dirsə 8-i böləcəm 2-yə, radius eləyəcək 4. Deməli böyük dairənin radiusu 4 santimetrdir və 4-ün kvadratı bölünsün 2 çıxılsın. İndi gəlin keçək kiçik dairənin radiusunu tapaq. Kiçik dairənin diametri 2-dir, düzdür? Diametri 2-dir. Mən onun radiusunu necə tapacəm? Radius bərabərdir diametr bölünsün 2. Diametr də 2-dir, deməli 2 bölünsün 2 radius eləyəcək 1 santimetr, düzdür? yazıram yerinə 1 vurulsun 1 bərabərdir Uşaqlar pi-ni olduğu kimi saxlayıram 4-ün kvadratı 10 eləyir 10 bölünsün 2 çıxılsın 1 vurulsun pi elə pi eləyir düzdür bərabərdir çünki vahidi nəyə vursaq həmin vurduğumuz ədəd eləyəcək burda 2 ilə 16 ixtisar gedir cavab eləyir 8 düzdür deməli bunun qiyməti 8 pi-dir bizcədək 8p-dir. Çıxılsın p. Düzdür? 8p-dən 1 dənə p çıxanda 8 bir dənə p-dən 1 dənə p çıxanda qalacaq 7 dənə p. Düzdür? Mən sonra gətirib həmin p-ni yerinə yazsam qiymətini. 7 vurulsun 3.14, 7 vurulsun bərabərdir. 7 3.14 bərabərdir 7-ni 314-ə vuraq. 314 vrosunun 7 9 1 2. Düzdür? Cavab eləyəcək 20. 1 tam 98 kvadrat santimetr. Düzdür uşaqlar? Deməli, rənglənmiş hissənin sahəsi, baxın, rənglənmiş hissənin sahəsi neçə elədi? 21 tam 98 santimetr elədi. Rənglənmiş hissənin sahəsi 21 tam 98 santimetr kvadrat santimetr. Bu qədər uşaqlar. Gəlin keçək çalışma nömrə 8-in izahına. Ləfən təmizləyək. Aha. Yuxarıları da təmizləyək. Yazırıq deməli, çalışma nömrə 8-i. Qələmimizi götürək. Aha. Çalışma nömrə 8. Gəlin birinci tapşırığı oxuyaq. Şəkildə verilmiş kvadratın rənglənmiş hissəsinin sahəsini müəyyən edin. AB = 7 mm və mötərizədə yazılıb ki, birinci şəkildə diametri 7 mm olan yarım dairələr, ikinci şəkildə mərkəzi C nöqtəsində diametri 7 mm olan dairənin dörddə biri təsvir olunub. Gəlin birinci A variantını araşdıraq. A variantı. <coughs> Şəkildə verilmiş kvadratın hansı kvadratdan söhbət gedir? A, ABCD kvadratından söhbət gedir, düzdür? ABCD. Bu kvadratın rənglənmiş hissəsinin sahəsini müəyyən edin. Və bizə verib ki, AB neçədir? 7-dir. Yəni kvadratın bir tərəfi, kvadratın bir tərəfi Necədir uşaqlar? 7 mm. Tərəf bərabərdir yazaq AB o da bərabərdir 7 mm. Düzdür? Və deyirik ki, birinci şəkildə, yəni bu şəkildə diametri 7 mm olan yarım dairələr təsvir olunub. Baxın uşaqlar, Bunun diametri 7 mm-dir. Əslində bunu biz özümüz də tapa bilərdik. Niyə? Çünki AB, yəni burdan bura qədər məsafə 7-dir. Biz bilirik ki, kvadratın bütün tərəfləri bir-birinə bərabərdir. Bu da elə, yəni BC də elə kvadratın tərəfidir. Ona görə o da elə 7 olacaq. AD də 7 olacaq. Baxın, burdan bura qədər olan hissə də 7 olacaq. DC də həmçinin 7 olacaq, düzdür? Və bizdən soruşur ki, həmin bu Rənglənmiş hissənin sahəsini tapın rənglənmiş hissənin sahəsini. Baxın, bu göy rənglə olan hissənin sahəsini tapın. Uşaqlar, biz bunun sahəsini tapmaq üçün fikirləşirik ki, biz bunu necə edə bilərik? Əgər bu, yəni hamsı rənglənsəydi, yəni bu buralar da rənglənsəydi göy rənglə. Biz necə edəcəydik? Kvadratın sahəsini çox rahat şəkildə tapacaqdıq. Necə edəcəydik? 7-ni kvadratə yüksəldəcəydik. Yəni bu 7-dir, bu da 7-dir. 7-ni vuracaqdıq 7-yə. Kvadratın sahəsi eləyəcəkdi 49 kvadrat santimetr, düzdür? Amma bu kvadratın ümumi sahəsi deyil. Burdan sanki bu, bu hissə ilə bu hissəni kəsib götürüblər. Yəni yarım dairələr əskikdir bu kvadratın sahəsindən. Deməli mən nə edəcəm? Bu kvadratın sahəsini tapacam. Baxın, S rənglənmiş hissənin sahəsini tapmaq üçün kvadratın sahəsini tapacam, yəni S kvadratı tapacam. Sonra ondan çıxacam nəyi? Baxın bu yarım dairələri, düzdür? S yarım dairələr. Yarım dairələr. Niyə görə dairələr yazdım? Çünki burada 2 dənə yarım dairə var. Uşaqlar, burada 2 dənə bu yarım dairə bir-birinə bərabərdir. Hətta mən bu yarım dairələri nəy, burdan silim. Bunu mən aşağıda hesablayım, sonra gətirim qoyum yerinə, düzdür? Gəlin yarım dairələri tapaq. S yarım dairələr dairələr bərabərdir. 1-ci baxın bunun yarım dairəsi 1-cinin baxın bunun yarım dairəsi üstəgəlinsin. Baxın bu yarım dairə. Uşaqlar, mən bunlara nəyə görə ikisinə də S dedim? Nəyə görə bunların ikisinə də eşitdim? Bunların səhəsində. Çünki bunlar bir-birinə bərabərdir. Nəyə görə bir-birinə bərabərdir? Biz bunu yuxarıdakı tapşırıqda da göstərdik. Çünki bunun diametri 7-dir, düzdür? Bunun da diametri 7-dir. Nə hardan bildi 7 olduğunu? Çünki kvadratın bütün tərəfləri bir-birinə bərabərdir və bunların hər ikisinin diametri bir-birinə bərabər olduğuna görə, deməli bunların sahələri bir-birinə bərabərdir. Əgər bu 5 olsaydı, bu da 5 olacaqdı və 5-i vuracağdım 2-yə, 6 olsaydı, bu da 6 olacaqdı. Mən 6-nı vuracağdım 2-yə, düzdür? Bu S olduğuna görə bu da S olacaq. Mən indi bunun sahəsini tapmaq üçün S üstə gəlsin S, yəni 2 dənə S, yəni S vurulsun 2. Düzdür? İndi gəlin bu S-i biz tapaq. Yəni bir dənə yarım dairənin sahəsini tapaq. 2 vurulsun 2 vurulsun. Uşaqlar, bu ümumi dairə olsaydı, əgər. Dairənin sahəsi necə tapılacaqdı? P R kvadratından, düzdür? Amma söhbət yarım dairədən getdiyinə görə, yəni yarısı ilə getdiyinə görə mən onu böləcəm 2-yə. Bərabərdir. Bu üçlər aydındır ki, ixtisar gedəcək və cavab qalacaq pi r kvadratı. Düzdür? Deməli, bu yarım dairələrin, baxın, bu yarım dairələrin ikisinin bir yerdə sahəsi pi r kvadratıdır. Və burada söhbət hansı r-dən gedir? Gəlin bu r-i də tapaq. Uşaqlar, baxın, bu radiusdan gedir. Əgər bunun diametri 7-dirsə, diametri 7-dirsə, deməli radius nəçə olacaq? diametr bölünsün 2. Yəni 7 bölünsün 2. Yəni 7-ni də 2-yə böləndə cavab 3.5 eləyəcək. Deməli uşaqlar, bunun, bunun radiusu 3.5 sm eləyəcək. Daha doğrusu mm eləyəcək. Yazırıq yerinə burada pi vurulsun 3.5-in kvadratı bərabərdir 3.5-in kvadratını gəlin tapaq. 3.5 * 3.5. 25 2 yadda 15 17 15 1 yadda 9, ordakı 1 də gəlir, 10. Düzdür? 5 12 2 ıı, 2 1 yadda 2, burada da 1. 12225. 12225. Mən bunu niyə sildim? Təzədən yazım. Aha. Deməli, P vurulsun 12225. Aha. Uşaqlar, deməli burada mən ə, cavab Yen də bəyəndən hesablayım. Yəni şüpələndim cavabından. 3.5 vurulsun 3.5. 25 2 yadda. 5 üçə vuranda 15, ordakı 2 17, 15 1 yadda 9 10. 5 2 2 1. Düzdür? Deməli 12.25. Biz bayaq ikini yəqin çaşıb 2 dənə artıq yazmışıq. 12 tam 125 = Deməli cavabımız nə şey eləyəcək? Ədədi yazıram qarşıya ki, rahat görünsün. 12 tam 125 pi, düzdür? Deməli bu yarım dairələrin sahələrinin cəmi 12 tam 125 pi eləyəcək. Və biz dedik ki, kvadratın sahəsindən çıxmalıyıq nəyi? 12 tam 125 pi-ni, düzdür uşaqlar? Kvadratın sahəsindən bu yarım dairələrin sahələrinin cəmini, yəni 12 tam 125 pi-ni çıxmalıyıq. Deməli uşaqlar, mən bunu baxın, bunu gətirib burdan yazıram. Çıxılsın 12 tam 125 pi. Bu aydındır, bu. İndi gətirib bunu aşağıdan hesablayacam ki, rahat görə görünə bilsin. Yəni rahat yerimiz olsun. Deməli, S rəngli bərabərdir. Kvadratın sahəsini necə tapaq? Tərəfinin D vuralıq digər tərəfinə, yəni 7 vursun 7. Cavab 49. Çıxılsın 12 tam 125 vursun P-nin də yerinə nəyi yazıram? 3 tam 14-dür. Bərabərdir. 49 - 3 tam 14-ü 12 tam 25-ə vuranda cavab eləyəcək 38 tam 1465. Düzdür uşaqlar? Bərabərdir. Deməli uşaqlar, burada ə, deməli 12 tam 25-i vurduq 3 tam 14-ə. Onluq kəsrə, onluq kəsrə vuranda əvvəlcə adi ədədlər kimi vururuq. Yəni 1225-i vurduq 314-ə. Cavab əslində belə eləyəcəydi. Yəni 384650, amma vergüllü sayanda, gəlib 4-də sayanda, gəlib bura düşəcəyidi 8-dən sonraya və vergüldən sonra olan ədədin sonundakı sıfırlar yazılmır. Deməli cavab elədir 38.1465 və bunu da hesablayanda alınacaq ki 10.1535 ölçü vahidimiz nə olacaq? Baxın uşaqlar, bizə hamısının millimetrlə verildiyinə görə ölçü vahidimiz olacaq millimetrin kvadratı. Deməli, rəngli hissənin sahəsi nəçə oldu? 10 tam 1000-də 535 kvadrat millimetrə. Uşaqlar, gəlin indi keçək sonuncuya, yəni B variantının zahna. Əvvəlcə lüğfən təmizliyim. Deməli, pozanı götürək. Onları da təmizləyək. Aha. Keçək B variantına. Çalışma nömrə 8-in B variantı. Deməli şəkildə deyir ki, verilmiş kvadratın rənglənmiş hissəsinin sahəsini tapın. Daxın uşaqlar, bu hissənin sahəsini tapacağıq, düzdür? və bu hissənin sahəsini tapmaq üçün uşaqlar. Və bu kvadratdır. Hə, onu da qeyd eləyim ki, şəkildə verilmiş kvadratdir və burdakı fiqur da kvadratdır. Yəni A B C D kvadratdır. Bütün tərəfləri bir-birinə bərabərdir. Yəni əgər AB 7 mm-dirsə, o zaman BS də 7 mm olacaq, DS də 7 mm olacaq, AD də 7 mm olacaq, düzdür? Bütün tərəflər bir-birinə bərabərdir. Və e, şeydə burada e, şərtdə deyir ki, diametri 7 mm olan dairənin dörddə biri təsvir olunub. Uşaqlar, bu dairədir, düzdür? Hətta bunu mən tamamlasam ümumi dairəyə bu şəkildə tamamlasam, bu aşağı hissələr yoxdur. Təsəvvür edin ki, onlar yoxdur. Hətta silim, çaşmayasınız. Pozan nə silim onu. Aha. Deməli fərz eləyək ki, bu dairədir, düzdür? Burda dairənin 4-dən 1 hissəsi təsvir olunub, düzdür uşaqlar? Əslində burada deyir ki, diametri 7 mm olsun. Əgər bunun diametri 7 olsaydı, uşaqlar, 7 olsaydı. Biz axı bilirik, radius bərabərdir diametr bölünsün 2, düzdür? vurulsun r. Er. Bu da 2-dir. Biz axı bilirik radius bərabərdir diametr bölünsün 2-yə, düzdür? Diametr 7-dirsə, deməli 7 bölünsün 2 radius olacaq 3.5 mm, düzdür uşaqlar? Amma bizdə şərtdə deyir axı bu kvadratdır. Əgər kvadratdsa kvadratın bütün tərəfləri bir-birinə bərabərdir. Bu tərəf elə bu dairənin radiusudur. Yəni 7-dir. Yəqin burada diametr əvəzinə radius yazmaq istəyiblər mexaniki olaraq səhv yazıblar. Gəlin biz bunu radiusu 7 mm olan dairənin dörddə biri təsvir olunub kimi qəbul edib məsələni o cür həll eləyək. Deməli uşaqlar, biz bayaq da dedik ki, bu rənglənmiş hissənin sahəsini tapmaq üçün nə edəcəyik? Sanki bu kvadratdır, düzdür? Sanki yox, yəni kvadratdır və kvadratdan bu hissəni götürüblər bu hissəni götürüblər. Mən kvadratın sahəsindən, yəni S rəngliyini tapmaq üçün kvadratın sahəsindən kvadratın sahəsindən çıxacam bu e, dairənin sahəsinin 4-dən birini, çünki 4-dən bir hissəsi təşkil, təşkil edir bu. Düzdür? Deməli S dairə bölünsün 4. Düzdür uşaqlar. Yəni dairənin 1/4-ü. Biz yuxarıda da axı qeyd eləmişdik sektorları tapanda. Biz demişdik ki, bu hissənin, yəni 1/4 hissəsinin dairənin 1/4 hissəsinin sahəsini tapmaq üçün ümumi sahəni tapıb bölməliyik 4-ə, düzdür? Deməli S dairə / 4 =. Uşaqlar, kvadratın sahəsi nəcisədir? Bunun bir tərəfi 7-dirsə kvadratın ümumi sahəsi olacaq 49, düzdür? kvadrat millimetr. Gəlin ölçü vahidlərini də unutmayaq çıxılsın S dairə. Dairənin ümumi sahəsinin düsturu nədir? Necədir? P r kvadratı, düzdür? P vurulsun r kvadratı bölünsün 4 bərabərdir. 49 mm kvadratı çıxılsın P vurulsun R-in kvadratı. Radiusumuz nəçədir? 7-dir, düzdür? Radius 7-dirsə R-in kvadratı, yəni 7-nin kvadratı eləyəcək 49 bölünsün 4 bərabərdir. Addım-addım gedirəm ki, hamsa aydın olsun sizə. 49 mm kvadratı çıxılsın. P-nin yerinə yazıram 3 tam 14 vurulsun 49 bölünsün 4 bərabərdir, uşaqlar. Deməli, bərabərdir 49 - 3.14-ü 49-a vuran da cavab eləyəcək 153.86. 1.14-ü 49-a vururuq, sonra da vergülü təyin edirik. Bölünsün 4, düzdür? Deməli, 49 - 153.153.86-nı 4-ə böləndə cavab eləyəcək 38. Tam. 1465 və ümumi cavabımız da eləyəcək 10 tam 10000-də 535 mm kvadratı. Deməli uşaqlar, rəngli hissənin sahəsi nə oldu? 10 tam 10000-də 535 kvadrat millimetrə bərabər oldu. Uşaqlar, bugünkü video dərsimizin izahı bu qədər, hələlik.